idare eləyə bilmirsiniz, oturmuyun qardaş. Oturmuyun, qoyun gəlin idare eləyə bilmirsiniz. Sən kimsən ki, qərar verirsən? Mən vətəndaşam, mən tələb edirəm sənə. Qalmışam Azərişıqla inşaatçı üçün arasında bir zaluq kimi. Başa düşürsən, onlar bizə pulu vermişəm ki, eləyin, geciktirirlər. 8 gündür Bakının mərkəzində niyə işıq yanmır? Və 20-dən çox obyekt işsiz qaldı. Zahid Xəlilov 68 ünvanında sahibkarlıq fəaliyyətinə məşğul olan şəxslər elektrik enerjisinin 8 gündür olmamasından şikayətləndilər. Sahibkarların iddialarına görə elektrik enerjisində baş verən qısa qapanma nəticəsində transformator yararsız hala düşmüşdü. Onlar da öz növbəsində elektrik enerjisinin bərpası üçün cəmiyyət sədrinə 200 manat vəsait veriblər. Bütçəniz olmalıdır ki, əgər vaxtı-vaxtına qulluq olunsa o transformatora, transformator yanmaz, müəllim. Vaxtı-vaxtına yağı tökülsə, o mənim vaxtında deyil, mənim ixtiyarım yoxdur qulluq göstərmək. Ona qulluq göstərir onlar. Bu küçənin ortasında bir transformatorda yəsi yoxdur. Yəsi yoxdur, hal-hazırda yəsi yoxdur. Yəsi var, amma girişmirlər, başa düşsən? Bizdən gəlməyə tələb edir, tələb eləməyidiz, qoy elə biz də dərdimizi gedək, yığışaq harcayaq. Sizlik deyilsə, vətəndaşlar niyə pulu siz yığmısınız? Bizdən tələb eləyirlər ki, pulu yığın, verin, biz düzəltdirək. O zaman siz də tələb eləyin də onlardan. Mən də tələb eləyirəm. Nə oldu nəticə? Hər gün tələb eləyirəm, aradan çıxıblar. 8 gün deməli. Bəli, 6 gün sakinlər qaldı, 2 gündə bunlar da artıq. Biz o pulu vermişik. Vermişik ki, işıq versinlər bizə. Yəni bizə gəlin, siz gedin Azərişığın üstünə. Yığılan 200 manat Azərişığa vermisiniz? Yox, yox, yox. O zaman niyə Azərişığdan nəsə tələb eləyirsiniz? Abam, Azərişığa yığıb bunu vermişəm MTK-nın rəhbərliyinə ki, bunu təmir edə. İctimai Birliyin sədri Araz müəllim deyir ki, sırf Azərişığın problemidir bu problem. Və biz də dəqiqləşdirmək istəyirik ki, biz dərdimizi kimə deyək? Azərişığa deyək, yoxsa İctimai Birliyindən tələb edək? Yox, Azərişığla bağlılığı yoxdur bunun. Bağlılığı bina, bina transformator MTK-nın balansındadır. Sizin iddialarınız vardı Azərişığla bağlı. Biz də dedik ki, bərabər gedək. Biz getdik, siz girdiniz içəri. Mən də orada idim deyə. Orada deyildiniz, qayıtdınız, gəldiniz səzən. Yaxşı, bizim yanımıza niyə gəlib o dediyiniz iddiaları gündəmə gətirmədiniz təkrardan? Bunlar hamısı sakinlər gətirmədi, dilinə gətirmədi. Siz dediniz iddianı, vətəndaşın Azərişıqdan problemi yoxdur. Azərişıqdan, əslində burada Azərişıqlıq inşaatçı üçün balansında olan bir şeydir. Sən kimsən ki, sən kimsən bəs? Üzüm məkimə. Sən gələrsən, deyərəm sən. Sən kimsənsə gedişinlə məşğul ol. Gedim, mən səni izah edirəm. Sən kimsən ki, cavab edirsən? Gedirəm ki, komendant adam. Hamıdan imza yığdınız ki, mən sədr olum. Əgər belə bir marağınız yox idisə, iş həll edə bilmirsə, niyə sədr seçilmək istədiniz? Və sədr seçiləndən sonra siz, onlarla infilik varsa arazda, hansısa kimlənsə infilik varsa, siz niyə sahibkarı incidirsiniz? Çəkiliş qrupumuzu görən şəxslər əraziyə transformatoru gətirdilər. Transformator yanıb gücdən, baxımsızlıqdan yanıb. Yəni, müəllimin özünün də dediyinə görə yəni, baxılmayıb, vaxtı-vaxtında qulluq olunmayıb, ona görə də transformator yanıb. O gündən bu günə yəni, hələ də obyektlərə işıq verilməyib. Obyektlərdən 200 manatdan, sakinlərdən 100 manatdan. Yəni, az da mənzil, az obyekt yoxdur burada. Kifayət qədər də var. Yəni, sizin çəkiliş qrupu gələndən sonra, yəni bir neçə dəqiqədən sonra yəni transformatoru gətirdilər.